Sürətli kimya kursumuza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu alkinlərdir. Alkinlər mövzusu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsünüz. İlk öncə alkinlərlə ümumi şəkildə tanış olaq. Burada alkinlərin bir nümayəndəsini yerləşdirmişəm və bu nümayəndə sıranın ilk nümayəndəsi deyil. Sıranın ilk nümayəndəsi 2 karbonla başlayır. Bu nümayəndəni burada yerləşdirməkdə məqsədim odur ki, siz alkinlərin molekulunun necə göründüyünü əyan olaraq təsəvvür edə biləsiniz. Davam edirik. Burada bir cədvəlimiz var. Cədvələ keçmədən öncə alkinlərin sonluq şəkildisi ilə sizi tanış edeyim. Alkinlər üçün sonluq şəkildisi in şəkildisidir. Yəni bu sinifə daxil olan bütün birləşmələrin adının sonunda bu şəkildisini, in şəkildisini görə bilərsiniz. Alkinlərin molekulunda bir ədəd 3 qat rabitə olur və həmin in şəkildisinin köməyi ilə bu birləşmələri adlandırırlar. Ümumi formullarına gəldiyimiz zaman CnHg-2 ümumi formuluna sahibdirlər. Karbon sayı n ilə hidrogen sayı isə ona bağlı olaraq 2n-2 ifadəsi ilə təyin olunur. N-in 2-dən böyük bərabər olması şərti var. Bu nə ilə əlaqədardır? Əgər zəncirdə mütləq 3 qat rabitə yerləşdirilməlidirsə, bu 3 qat rabitəni yerləşdirmək üçün sizə minimum 2 karbon atomu lazımdır. Ona görə də n böyük bərabərdir 2 şərti ödənilir. Ən sadə nümayəndəsi asetlendi, üzr istəyirəm. Asetlendi isə 2H2 formulu ilə göstərilir. Atomların ümumi sayı 3n-2-dir. N sayda karbon, 2n-2 sayda da hidrogeni toplayırsınız. 3n-2 eləyir. Sigma rabitələrinin sayı 3n-3'dür. Bu niyə belədir? Əgər karbon-hidrogen rabitələrinin hamısı sigmadırsa, 2n-2 buradan gəlir. 2n-2 buradan gəlir. Və karbon atomları arasında da onların sayından bir vahid az, yəni n-1 sayda da sigma rabitə varsa, o da oradan gəlir. N2N-2 ilə N-1'i topluyorsunuz, nəticədə 3N-3 ifadəsini almış olursunuz. Rabitələrin ümumi sayına gəldiyimiz zaman 3N-1 əldə eləmiş oluruq. Niyə? Bu yuxarıdakı 3N-3 ifadəsinin üzərinə 2 ədəd pi rabitəni də gəlin. Çünki sigma rabitə soruşmur. Bu ümumiyyətlə rabitələrin sayını soruşur. Ona görə də pini qatırsınız. Və ona görə də 3N-3 ifadəsinin üzərinə 2 gəldik və 3N-1 ifadəsi əldə etmiş olduq. Və hibrid orbitalların sayına gəldiyimiz zaman isə 4n-4 görürük. Niyə? Çünki əgər bu birləşmədə 3 qat rabitə olmasaydı, alkanlarda kimi 4n gözləyirdik. 3 qat rabitəni əmələ gətirmək üçün hər karbon atomunun 2 orbitalı hibridləşmədə iştirak eləmir və o sayda ümumi saydan çıxırıq, nəticədə 4n-4 əldə olunur. Qeyri-hibrid orbitalların sayına gəldiyimiz zaman 2n-2-dir. Niyə? Çünki qeyri-hibrid orbitallarımız dediyimiz zaman əvvəla hidrogenin 2n-2 orbitalları başa düşülür. Bunları buradan götürürsünüz və onun üzərinə hibridləşmədə iştirak etməyən bu həmin 4 orbitalı, yəni P orbitalda gəlirsiniz. 2n-2-nin üzərinə 4 gələndə 2n-2 eləyir. Polar rabitələrin sayına gəlirik. 2n-2-dir. Niyə? Çünki hidrogen atomlarının sayı qədərdir. Burada gördüyünüz kimi hidrogen karbon rabitələrinin hamısı polardır və bu say hidrogen atomlarının sayına uyğun gəlir. 2n-2 sayına. Qeyri-polar rabitələrin sayına gəldiyimiz zaman isə burada n+1 görürük. Niyə qeyri-polar rabitələr n+1 olur? Çünki qeyri-polar dediyimiz zaman sigma və pi bir yerdə götürülür. Yəni sigma rabitələrdə, pi rabitələrdə. Sigma rabitələr üçün karbon sayından bir vahid az olduğunu demişdik. Yəni n-1 idi. Bu n-1 sayının üzərinə 2 ədəd pi rabitəndə gəldiyimiz zaman n-2 olur n+1. Yəni n-2 üstə gələk 2 alınır n+1. Sigma rabitənin əmələ gətirən orbitalların sayına gəlirik. Bu, bir qədər şagirdlərə çətinlik törədə bilir. Əslində, çətin bir şey yoxdur. Gəlin, əvvələ buradan başlayaq. Sigma rabitə əmələ gətirən orbitallar, birincisi hidrogenin S orbitallarıdır. Onlar karbonlarla həmin o sigma rabitələri əmələ gətirir. Burada da gördüyünüz kimi bu olur 2n-2. Bu 2n-2-ni yadda saxlayırıq. İndi gəlirik karbon üçün nə var? Karbon üçün burada 4n-4 ifadəsi var. 4n-4 haradan gəlir? Əgər karbonun hərəsinin 4 ədəd hibridləşmiş orbital olmalıydısa, deməli 4n yazmalıyam. Burada 4 orbitalda hibridləşmədə iştirak etmirsə, həmin o pi rabitəni əmələ gətirmək üçün onlar hibridləşməyə daxil olmurlar, bilirsiniz. Həmin o sayda oradan çıxıram və nəticədə 4n-4 alınır. Və bayaqki 2n-2 ilə 4n-4-ü topladığım zaman burada gördüyünüz 6n-6 ifadəsi əmələ gəlir. Bunları kağız üzərində yazıb, özünüz çıxara bilərsiniz, cəhd edə bilərsiniz ən azından. Alınırsa problem yoxdur, alınmırsa videonun bu hissəsini qayıdıb bir də izləməyinizi məsləhət görürəm. Və nəhayət, hibridləşmə vəziyyətləri. Karbon atomları 3 qat rabitəli karbon atomlarında SP hibridləşmə, tək qat rabitəli karbon atomlarında isə alkanlarda olduğu kimi SP3 hibridləşmə müşahidə olunur. Hidrogenlər S orbitallardır, bunu bilirsiniz artıq, biz alkanlarda qeyd etmişdik.
Adlandırmasına geldik. Alkinleri adlandırmak için beynəlxalq adlandırmadan, bir de səmərəli adlandırmadan istifadə olunur. Beynəlxalq adlandırma tətbiq etmək alkenlerde olduğu kimi tətbiq olunacaq burada. Üçqat rabitə daxil olan ən uzun karbon zənciri seçiləcək və zəncir üçqat rabitənin yaxın olduğu tərəfdən nömrələnəcək. Şaxələrin yerləri göstəriləcək, adları deyiləcək və nəhayət üçqat rabitə uzun zəncirə uyğun gələn alkinin adı sonda in şəkilçisi olmaqla göstəriləcək. Gəlin buna baxaq. Nömrələdik 1, 2, 3, 4, 5. Radikalın 4-cü karbondadır. Özü 5 karbonludur. Ona görə də pentin eləyir. 4 metil pentin 2 adlı bir birləşmədir. Pentin 2 niyə? Çünki ikinci karbondan başlayır. Üçqat rabitə 3-ə doğru uzanır. Yəni üçqat rabitənin yeri də burada hökmən göstərilməlidir. Əslində təcrübəli bir şey deyil. Alkinlər alkenlərlə oxşar şəkildə adlandırılır. Bir dənə son şəkilçidə fərq var. Və bu gördüyünüz asetləndi. Alkinlərin ən sadə nümayəndəsi. Elma adı var mı? Elma adı etindi. Oradan gəlir. Və propindi bu gördüyünüz kimi. Bu isə artıq nömrələməyə ehtiyacı var fikir verirsinizsə. Çünki burada üçqat rabitə burada və burada ola bilərdi. Yeri dəyişilə bilərdi. Ona görə də nömrələnib. Burada gördüyünüz kimi butindi və butin 1-di. Çünki üçqat rabitə 1-dən başlayır 2-yə doğru uzanır deyə bu butin 1 adlandırılır. Və burada butin 2 var. Üçqat rabitəsi 2-dən başlayıb 3-ə doğru uzanır. Yeri gəlmişkən bu birləşməni digər tərəfdən də adlandıra bilərdiniz. Adında bir fərq olmazdı. Və nəhayət belə bir birləşməni mən istəyirəm sizə saxlayım. Bunu bir özünüz yoxlayın. Görün alınır mı? Rəy bölməsini qeyd edeyim. Bir də bu sizin üçündür rəy bölməsində. Və davam edirik. Burada isə mən göstərmək istəyirəm ki, zəncirdə həm 2 qat, həm 3 qat rabitə olanda adlandırma necə təşkil olunur. Keçən dəfə biz bunun haqqında danışmışdıq. Dedik ki, burada əsas 2 qat rabitədir. 2 qat rabitəyə görə nömrələmə aparılır. Və öncə 2 qat rabitənin yeri, sonra 3 qat rabitənin yeri göstərilir. Fikir verin, heksen 1, yəni birinci karbondan 2 qat rabitə başlayır deyə heksen 1 və in 5 bu ne demektir? Heksen 1 in 5 o demektir ki birinci karbondan 2 qat rabitə başlayır, 5-ci karbondan isə başlayır 3 qat rabitə. Ona görə uyğun şəkilçilər uyğun nömrələrin qarşısında bu şəkildə istifadə olunublar. Və burada biz onların səmərəli adlandırmasını görürük. Bu səmərəli adlandırma üçün ilkin olaraq biz burada bir nümunə vermişik. Alkenlərdən bir nümunə. Yadınızdadsa belə bir nümunəni adlandıranda biz deyirdik ki trimetil, etilen yadınızdadsa. Əgər burada 3 qat rabitəli bir birləşmədirsə, təbii ki trimetil asetilen ola bilməzdi. Çünki karbon valentliyi çatmır. Yəni uyğun şəkildə biz burada etilen yerinə asetilen sözünü istifadə edəcəyik. Məsələn, bax bu birləşməni gəlin adlandırmağa çalışaq. Kiçik radikaldan böyük radikala doğru gedirik. 3 qat rabitə olan karbonları ayrı saxlayırıq nəzərimizdə və nəhayət adlandırırıq. Metil, etil, asetilen. Fikir verdinizsə, metil buna görə, etil bu hissiyə görə, asetilen də ortadakı hissiyə görə. Metil, etil, asetilen və bu birləşməmiz də var burada. Bu nömrələrlə də adlandıra bilərsiniz beynəlxalq üsulundan və ya sadəcə dimetil asetilen də deyə bilərsiniz. Çünki asetilenin sağında və solunda metil qrupları var kimi təsəvvür eləmək olur. Yuxarıdakı yenə deyirəm, ona görə burada yerləşdirildi ki, siz alkenlərin adlandırmasını yada salıb onu bura tətbiq eləyə biləsiniz. Davam edirik, gəlirik alkinlərdə izomerlik məsələsinə. Əvvəl qeyd edək ki, alkinlər siz transizomerliyi əmələ gətirə bilmir. Çünki üçqat rabitənin, gəlin elə onu buradan göstərim sizin üçün. Baxın burada. Bax, burada üçqat rabitə varsa, əgər üçqat rabitənin sağında, solunda yalnız bir atom dura bilir və burada həmin o fırlanma məsələsi öz mahiyyətini itirir. Yəni, hara fırlatsanız da orada eyni bir dənə radikal var. Ona görə də siz transizomerlik əmələ gələ bilmir. İzomerliklə davam edirik. İlk öncə qeyd edək ki, burada quruluş izomerliyi, vəziyyət izomerliyi və sinflər arası izomerlik mümkündür. Burada gördüyünüz quruluş izomerləridir. Birində zəncir düzdür, birində zəncir artıq şaxələnmişdir. Lakin karbon hidrogen saylarına baxdığınız zaman görürsünüz ki, onlar eyni bir birləşmədirlər. Və bu isə vəziyyət izomerdir. Üçqat rabitə birinci halda birinci karbondan ikinci karbona doğru yerləşib, ikinci halda isə ikinci karbondan yerləşir üçüncü karbona doğru və bu da bir vəziyyət izomerdir. Burada gördüyümüz isə nədir? Sinflərarası izomerlikdir təbii ki. Baxın, burada alkadiyen görürsünüz. 2 ədəd 2 qat rabitəsi olan tanış gəlirsə yəqin ki, bu alkadiyendir. Bu isə alkindir. Karbon hidrogen saylarını sayıb kütlə təyin edəsəniz görərsiniz ki, hamısı eyni gəlir və deməli onlar bir-birlərinin izomerləridir və bu da siniflər arası izomerliyə misaldır. Yəni alkinlər, alkadiyenlərlə siniflər arası izomerlik
təşkil edirlər və davam edirik. Asetilen molekulunun quruluşuna gəlirik. Asetilen molekulunun Asetilen molekulunun quruluşunu öncə belə göstərməyə çalışaq. Burada daha çox məlumat var, ona görə bu şəkildən xoşum gəldi. Burada baxın, karbonun elektronlarının paylanmasına qədər hər şey verilib, fikir verirsinizsə. Burada elektronun buradan bura keçməsi belə təsvir olunub, üzərində kreş işarəsi var. Və nəhayət karbon atomu bu şəkildə 4 sərbəst elektron əldə edir və bunlar İkisi hibridləşir, ikisi hibridləşmir, SNP hibridləşir, SP hibrid orbital əmələ gətirir. İki ədəd P hibridləşmir, PX, PZ şəkilində qalırlar. Və bunlar bir-birləri ilə necə rabitə yaradırlar? İndi onu görə bilmək üçün biz başqa bir şəkil açacaq burada. Lakin öncə bu şəkilə baxmanızı istəyirəm. Baxın, burada iki ədəd karbon bu şəkildə. İki ədəd də hidrogen, hərəsinin bir tək elektronu var, gördüyünüz kimi. Bunlar bir-birləriyle, bax, belə bir molekul əmələ gətirirlər. Və burada əsas bizim izah eləməli olduğumuz bu 3 dənə xəttin əslində fəzada necə göründüyüdü. İndi ona baxaq. Baxın, bu 3 dənə xətt fəzada belə görünür. Ortadakı xətt sigma rabitədir. Baxın, daha çox örtülmə var orada. Fikir verirsinizsə, burada da yazıblar. Sigma, SP, SP. Yuxarıda və aşağıda örtülən birinci pi rabitədir. Yəni, P orbitalları bir-birlərini yuxarıdan və aşağıdan örtüb birinci pi rabitəni əmələ gətirir. Və sağdan və soldan örtülmə isə, yəni yanlardan örtülmə isə ikinci pi rabitəni əmələ gətirir. Bunu da burada görmüş olduq. Arxa tərəfdə isə hidrogenləri görə bilirsiniz. Onlar da yenə də sigma rabitə hesabına karbon atomu ilə əlaqələnir. Valent bucağı SP-yə uyğun olaraq 180 dərəcəlik bir bucağa sahib olur alkinlər üçün valent bucağı. Və pi rabitələr, sigma rabitələr hər biri burada ayrı-ayrılıqda göstərilib. Qısa formuldan tutmuş hər şey var. Bu videonu burasını saxlayıb bu hissəsini bunlara diqqətlə baxmağınızı məsləhət görürəm. Və biz davam edirik alkinlərin alınması ilə. Alkinlərin alınmasının ən yaxşı, yəni ən sadə üsulu metanın 1500 dərəcə Selsidə reaksiya zonasından böyük sürətlə buraxılmasıdır. Bu zaman asetilen alınır və hidrogen alınır. Burada gördüyünüz kimi kalsium karbidə su ilə təsir edib də asetilen almaq olar. Bu bir laboratoriya üsuludur, yeri gəlmişkən. Asetilen rəngsiz, iyisiz qazdır, fizik xassələrində deyirik. Lakin laboratoriyada asetilen alanda bəzən görə bilərsiniz, qoxu gəlir. Bu qoxu asetilenin qoxusu deyil, orada olan qarışıqların qoxusudur. Kalsium karbid təmiz olmur, ona görə də o cür qoxu müşahidə edə bilirsiniz. Müxtəlif maddələrdən gəlir o qoxu. Və yadda saxlamalı olduğunuz bir alınma üsulu da buradadır. Dihalogenli törəmələrinə kalium hidroksidin spirtdə məhlulu ilə təsir edəndə siz 3 qat rabitə əldə eləmiş olursunuz zəncirdə. Və bu da kalium bromid və su buradan ayrılıb çıxır. Və bunun başqa bir variantı var. Fikir verin, həmin o brom atomları zəncirin ortasına doğru meyil edir. Burada yenə də visinal vəziyyəti qeyd eləmək lazımdır ki, brom atomları və ya digər halogen atomları bir-birinə qonşu olsunlar. Əks halda siz bu birləşməni əldə edə bilmirsiniz, yəni bunu qeyd edək. Davam edirik, burada eyni karbon atomunda 2 brom atomu var və problem yoxdur. Fikir verirsinizsə, yəni kalium hidroksidin spirtdə məhlulu ilə reaksiya baş verir və propin əmələ gəlir. Əsas odur ki, bir-birindən ayrı düşməsin bu brom atomları. Kiməvi xassələrinə gəldik. Kiməvi xassələrində ilk öncə qeyd edək ki, asetilen də digər doymamış karbohidrogenlər kimi hidrogenə qarşı acıdır və katalitik hidrogenləşir və nəticədə ilk öncə alken əmələ gəlir. Təbii ki, alkenlən də sonra siz alkan ala bilərsiniz. Gördüyünüz kimi almışıq biz də. Və davam edirik. Burada asetilen də bromlaşır mərhələli şəkildə. Əvvəlcə bromun bir molekulu zəncirə birləşir, sonra iki molekulu. Atom və molekul anlayışını məncə fərqləndirə bilirsiniz. Hər halda burada qeyd edək. Burada fikir verin, brom 2 yazdığımız zaman brom molekuludur. Burada 2 ədəd brom atom birləşib. Burada isə daha 2 ədəd brom atom birləşib. Və nəticədə burada 4 brom atomu, dolayısıyla 2 brom molekulu zəncirə birləşmiş olur. Davam edirik və asetilenə hidrogen xlorid birləşdiririk. Bu da gördüyünüz kimi alüminium xlorid katalizatorunun iştirakı ilə. Bu polimerləşmədir. Polivinil xloridin alınması burada göstərilib. Niyə göstərilib? Çünki bu aldığımız maddə vinil xlorid polimerləşə bilir və bundan da polivinil xlorid alınır. Bir növ bunun tətbiqinə bir göndərmə var burada və bu polivinil xlorid bizə çox yaxın olan maddədir. Plastik pəncərlər, plastik qaplar məhz bu polivinil xlorid mənşəlidirlər.
Devam edirik ve burada yine de başka bir reaksiya görebiliriz. Yine de hidrogen halogeni zincire birleşir ve bildiğiniz gibi burada birleşmeler hemşe Markovnikov kaydası gözəlməklə aparılır. Yani hidrogen hidrogeni çok olan karbona, molekulun kalan hissəsi ise hidrogeni az olan karbon atomuna birleşir. Ve devam edirik. Asetilin suyu özünə birleştirir cıvə duzlarının iştirakında. Buna Kucherov reaksiyası deyilir. Bəli, Kucherov. Kucherov reaksiyasının nəticəsində asetilin asetilin deyil, asetaldehiddir. Deməli, sirke turşusunun aldehididir. Bu gördüyünüz birleşme, həmin bu birleşme əmələ gəlmiş olur. Ve burada bir şey de qeyd eləmək istəyirəm. Əslində burada iki mərhələdə OH qrupu və iki qat rabitəsi eyni karbonda olan bir spirt əmələ gəlir. Və bu cür spirtlər davamsızdır. Yəni, harada ki OH qrupu iki qat rabitə ilə eyni yerdədir, həmin birləşmələr davamsız olur. Və o da bu formaya keçir. Yəni, gördüyünüz bu formadan bu gördüyünüz aldehit formasına keçir. Təbii ki, bu aldehitlər haqqında da bizim gələcəkdə dərslərimiz olacaq. Ümid edirəm ki, ora qədər izləyəcəksiniz. Və kimyəvi xassələr devam edir. 6.1-dir slayt nömrəmiz. Devam edirik. Burada Kucherov reaksiyasının mexanizmi var. Yəni, bir o qədər sizə nə qədər maraqlıdır bilmirəm, amma hər halda qeyd edək. Burada cıvə duzlarının iştirakı ilə birləşmə və sonra onun deməli asetona çevrilməsi göstərilib. Bu reaksiyanı öncəki reaksiya ilə bir fərqləndirməyinizi istəyirəm. Bir dəqiqə. Bəli. Bu reaksiyada biz asetilen özünü görürdük. Asetilen suyu birləşdirdi və gördüyünüz kimi nəyə çevrildi? Aldehitə çevrildi. İndi isə gəlin bu reaksiyaya baxaq. Burada isə asetilen özü deyil, onun bir başqa homologudur. Ən azından bu kənardakı səhvişə görə bunu tanıya bilərsiniz. Yenə də birləşmə baş verdi və bu zaman aldehit yox, artıq keton əmələ gəldi. Buna fikir verin. Bilirəm, yəni keton aldehit haqqında məlumatı olmayan şagird üçün bunlar əcinə kimi görünə bilirlər, amma sürətli kimyə kursu o demək deyil ki, siz bunu bir dəfə izləyib bitirdiniz. Bu o deməkdir ki, siz qayıdıb ikinci dəfə də bu videoları izləyə-izləyə gedəcəksiniz və onda hər şey sizə daha yaxşı aydın olacaq deyə düşünürəm. Davam edirik və burada iki ədəd asetilen bir-biri ilə birləşir, asetilen bir növ dimerləşir və nəticədə vinil asetilen adlandırdığımız həmin o birləşmə əmələ gəlmiş olur. Asetilen 600 dərəcə Selsiyədə aktivləşdirilmiş kömür katalizatorun iştirakında siklotrimerləşir. Yəni siklotrimerləşmə nədir? Burada həm sikilləşmə, həm də trimerləşmə var. Yəni 3 ədəd asetilen bir-biri ilə birləşir. Zelinski və Kazanski tərəfindən müəyyən olunmuş bir reaksiyadır və gördüyünüz reaksiya benzolun alınmasına xidmət edir. Və iki qat rabitəlilərin kalium permanganat məhlulunda nə hünər göstərdiyini alkenlərdən yəqin ki xatırlayırsınız. Burada da analoji hal mümkündür. Oksidləşmə baş verir. Lakin burada üç qat rabitəyə uyğun olaraq karbon turşuları əmələ gəlir. Və üç qat rabitə yadda saxlayın ki, harda qırılırsa, qırıldığı yerdən turşu əmələ gəlir. İndi buna ait bizim misalımız olmalıdır. Məsələn, baxın burada, fikir verin, üç qat rabitə buradadır. Qırıldığı yerdən zəncirin başı artıq karboksil qrupuna keçir. Yəni turşu dediyimiz həmin o karbon turşularının bir nümayəndəsinə keçir birləşmənin özü. Burada niyə belə oldu? Yuxarıdakı reaksiyada çünki zəncirin hər iki tərəfində həmin proses getdi və nəticədə bu oksalat turşusu dediyimiz birləşmə əmələ gəlmiş oldu. Yenə də qorxutmayın özünüzü. İkinci dəfə bu videoları izlədiyiniz zaman görəcəksiniz ki, daha çox birləşmə ilə tanışsınız. Yanma reaksiyaları, yenə deyirəm, ümumi formul eynidirsə, yanma reaksiyaları da eynidir. Bunların yanma reaksiyaları ümumi formula görə alkadiyenlərin yanma reaksiyaları ilə eyni olur. Və 3N-1/2 sayda oksigen, N sayda karbon qazı, N-1 sayda su. Asetilen hisli alovla yanır. Hisli alovla yanmasının səbəbi odur ki, yanan zaman asetilenin bir qismi tam yana bilmir, parçalanır, çevrilir karbona və bu da həmin o hisli yanmanı təmin edir. Onu görə də biz asetilen qaynağında nə edirik? Təmiz oksigenlərdən istifadə edirik ki, yanmanın məhsuldarlığını daha da artıraq. Fikir verirsiniz, asetilen qaynağı zamanı sizin bir balon asetileniniz və bir balonda təmiz oksigeniniz olmalıdır. Və bu karbonun əmələ gəlməsi, sonradan karbonun yanması səbəbindən orada ağ alovun müşahidə olunması da təcrübəli deyil. Hansı ki, biz həmin ağ alovdan Şamda da görürük. Neyse, sözü uzatmadan o ağ alov yeri gəlmişkən karbonun yanması zamanı əmələ gəlir. Tərkibində karbonla üzvü birləşmələr əksəriyyəti yandığı zaman o ağ alovu müşahidə edə bilirsiniz.
Biz devam edelim. Burada reaksiye var. Biri yanmadı. Plus Q'den gördüğünüz gibi asetlerin yanma reaksiyası. Böyük miqdarda istiliği alınır. 3000 derece Celsius'a yaxın ve bundan metalların kaynak edilmesine istifadə olunur. Qaza svarka dediğiniz həmin o alet bu reaksiyayla işleyir. Ve burada gördüğünüz gibi asetilen oksigenle kömürləşmə, yani o hissin əmələ gəlməsi, bunun tamam yanma prosesidir. Fikir verirsinizsə, karbonlar tam yana bilməyiblər. Ve kimyəvi xassələr bitmedi, devam edir. Burada biz asetilenin turşu xassələrini görürük. Kısa şekilde bunu izah edeyim. Deməli, iki qat rabitədən farklı olarak, üç qat rabitə bu kənardaki hidrogeni daha belə deyək, aciz koyur. Aciz koyur demeyelim, bir növ onun ayrılması asanlaşdırır. Ve bu ayrılma asanlaşdığı için kenardan hansısa bir metal atomları onu əvəz eləyə bilir. Baxın, bu turşuları oxşuyur mu? Bəli, onu görür de buna deyirlər asetilenin turşu xassələri. Gümüş fikir verirsinizsə, həmin o hidrogenleri götürüb və onun yerine geçip bir növ turşulardaki metal atomu ilə əvəz olunma məsələsini xatırlandır. Ve burada eyni şekilde mis həmin o hidrogenlerin yerine geçip burada biz maraqlı bir şey görə bilirik. Digər CH3 heç nə olmayıb. Fikir verirsinizsə, yalnız bu hidrogenin başına gəlib bu haqqı hesab. Niyə belə olur? Çünki 3 qat rabitənin böyründə duran hidrogen də məhz o hal müşahidə oluna bilir. Digərlərində müşahidə oluna bilmir. Bunun sayəsində də biz bu çöküntülərin alınmasına görə təyin edə bilərik ki, bu birləşmədə 3 qat rabitə kənardadır yoxsa yox. Çünki 3 qat rabitə kənarda deyilsə, bu reaksiyalar baş verə bilmir. Bu reaksiyaların baş verməsi üçün hökmən 3 qat rabitəmiz zəncirin kənarında yerləşməlidir. Və gördüyünüz kimi baş verə bilmir. Niyə? Çünki 3 qat rabitə zəncirin kənarında deyil. Bu da bu şəkildə. Qeyd edək ki, bunlar partlayıcıdırlar. Çox pis partlayırlar. Necə deyirsiniz? Uşaqlar oyun oynayanda deyirlər adətən. Pis partladı. Və bu pis partlayan maddələr əslində o qədər də təhlükəli deyil. Çünki turşu ilə işlədiyiniz zaman fikir verin, gümüş klorit və asetilen əmələ gəlir. Onların o xüsusiyyətindən tezliklə can qurtarmaq olur. Bunu da qeyd edək. Və burada gördüyünüz kimi natrium metalda analoji olaraq, yəni oxşar şəkildə zəncirə birləşə bilir. Yuxarıda gümüş, mis dedik və natrium da birləşə bilir. Reaksiya maya amoniak iştirakında gedəndə -33 dərəcə Celsiusda aparılır reaksiya. Bu zaman asetilen özü götürülüb fikir verirsinizsə və hər iki tərəfə metalın birləşməsi halı baş verib. Tətbiqi və təyini demək olar ki son slaydımızdır. Təyini və tətbiqi, gəlin təyinindən danışaq. İlk öncə onların oksidləşdiricilərinin təsirindən karbon turşusu əmələ gətirməsi ilə zəncirdə 3 qat rabitələr təyin olunur. Çox səmərəli bir təyin üsulu oldu. 3 qat rabitəni təyin eləmək üçün birləşməni müxtəlif qaydalarından oksidləşdirmək olar. Kalium permanganat məhlulu ilə və ya elə deməli ozonla. Ozonun lizə təbii ki bu məqsədlə istifadə oluna bilər. Və bu bir təyin üsuludur, həm də 3 qat rabitənin kənarda olub olmadığını təyin eləmək üçün və həm də ayırmaq üçün o birləşmələri digərlərindən belə bir reaksiyalardan faydalanmaq olar. Və molekulunda 2 qat və 3 qat rabitənin yerini molekulun oksidləşməsi ilə göstəririk. Bunda haqqında mən danışdım. Tətbiqinə gəlirik. Asidlərin əslində bir çox tətbiq sahələri var. Əvvəla popüler olan, popüler olmayan bir çox tətbiq sahələri var. Yeni çıxan sahələr də var. Amma ən məşhuru və dəyişməzi onun qaynaq işlərində istifadəsidir. Mən az öncə o proses haqqında da danışdım. Uzatmaq istəmirəm. Yəni bu da asetilenin bir tətbiqidir. Həmin o qazası varkalarda tətbiq olunur. Beləliklə, bugünkü video dərsimizin sonu. Bəyənin. Bəyənin, imkan varsa bəyənin, çünki bəyənmək bizim videolarımızın daha geniş istifadəçi kütləsinə çatmağı üçün vacibdir. Paylaşmaq şəxsi işiniz, zövqünüz. Quizi işləmək, əgər həqiqətən öyrənib öyrənmədiyinizi yoxlamaq istəyirsinizsə, aşağıda açıqlama bölməsində link var. O linkdən daxil olub quizinizi işləyin. Hər videonun özünün ayrıca quizi var. Və burada da bizim nəyimiz var? Rey bölməmiz sizin ixtiyarınızdadır. Bizimlə əlaqə saxlamaq üçün ən çevik və ən asan əlaqə vasitəsi ilə rəy bölməsidir. Davam edirik və diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video saxlarda görüşərik deyirəm. Hələlik.